333-cü səhifədə. Hədisin sənədi səhihdir və yaxud da Həsəndə Əli ibn İsmail haqqında biraz müzakirə var, amma hər halda ya səhihdir, ya Həsəndir, ikisi də etibarlı qismdən. Deməli, Əl-İs ibn Qasim buyurur, İmam Cəfər Sadiq əleyhissalamdan soruşdum. Həlli ziyarətil qabr min salatin? İmam Hüseyin əleyhissalamın ziyarətinin vacib bir namazı var mı? Çünkü əməl vacibdirsə, vacibin neyi var? Nəsə bir əməl olmalıdır. Məsələn, təvaf vacibdir. Təvaf nədir? Vacibdir. Harda və dəfə söhbəti var. Və hardan başlamalısan? Deməli, vacibin içində nələr var? Vaciblər var. Deməli, təvafı eləyə bilməzsən yalnız və yalnız Məkkə hərəmində, Kəbə evinin ətrafında bu bir. İkincisi, keyfin istədiyin yerdən başlaya bilməzsən, xüsusi yer var, oradan başlayacaqsan. Keyfin istədiyi qədər təvaf eləyə bilməzsən, 7 dəfə eləyəcəksən. Və sol çiğnin düşəcək hara? Kəbə evinə. Sağ çiğninlə də eləyə bilməzsən. Yəni, vacibin içində nələr var? Vacib var. İndi, Rabi soruşur. İmam Hüseyin Aleyhisselam'ın ziyaretinin fərz bir namazı var mı? İmam cevap verir Cəfər Sadiq Aleyhisselam. Leysə ləhu şeyun məfrud. İmam Hüseyin'in ziyaretinde vacib bir şey yoxdur. O əməl ki, orada vacib bir şey yoxdur, həmən o əmələ nə deyilir? Müstəhəb. Aydın oldu. Vacibin həm vacib hissələri var, həm ola bilər nə hissəsi olsun, müstəhəb. Məsələn, namaz, qunut, təkbirlər. Bunlar nədir? Müstəhəbdəndir. Amma nəyin içindədir? Vacibin içindədir. Tərk ilə namazın vacibatlarını yerinə yetir. Yəni, vacibatı istədin də istəmədin də yerinə yetirməlisin. Əgər İmam Hüseynin ziyarəti vacibdirsə, orada bir əməl nə olmalıdır? Vacib olmalıdır. İmam Cəfər Sadiq Aleyhisselam səhih hədisdə buyurur ki, Hüseyin ziyarətində vacib bir şey nədir? Yoxdur. Bu da fəqahətdə, iştihadda asan bir istidlaldır ki, o əməl ki, onun içində vacib ünvanı yoxdursa, o vacib ola bilməz. Hüseyinin ziyarəti vacibdir, amma orada heç nə vacibdir. Belə olur. Və yenə sual verir. Fəsəəltuhu kəm yuzar? İmam Hüseyin Aleyhisselamın ziyarətinin bir vaxtı, vaxtın məhdudiyyəti var mı? İmam buyurur, ma şiqdə. Nə zaman istəyirsən sən? Nə qədər istəyirsən sən? Bir dəqiqəliyi də ziyarətə belə bilərsən, bir saatlıq da, bir günlük də, bir ildə, bir dəfə də, 100 dəfə də, ölənə qədər də. Ma şiqdə. İmamdan gələn səhih sənəd hədis buyurur ki, Hüseyin ziyarəti vacib deyil və Hüseyin ziyarəti buraxılıb kimin öhdəsinə? Ziyarətçinin öhdəsinə. Vacibdə şəxsin öhdəsinə nəsə buraxılır mı? Buraxılır? Xeyr. Heç bir vacibdə şəxsin öhdəsinə heç nə buraxılmır. Məsələn, biraz şövqüm, məhəbbətim Allaha artıb, istəyirəm sübh namazını bir 20 rəkat qılım. Bu ixtiyar verilibmi mənə? Axı, istəyirəm. Sən istəməyindən deyil ki, vacib şəxsin öhdəsinə buraxılmır. Nə kəmmiyyəti, nə keyfiyyəti. Amma müstəhəb buraxılır. Müstəhəb nə edir? Buraxılır. Məsələn, başqa alimlər var, onların nəzərində namaz qılanda qapı döyülürsə, namaz qıla-qıla gəlib qapıyı açıb, təzədən gəlib namazı davam eləyə bilərsən. Bunu kimsə etiraz eləsə, mən bəsim deyərəm, amma etiraz eləsə, yenə deyirəm, çolum, çocuq yox, samballı. Deməli, əgər vacib şəxsin öhdəsinə buraxılmırsa, deməli, bu qeyd də kifayət edir ki, İmam Hüseynin ziyarətin adı müstəhəbbatdandır. Sən nöqtə buraxılıb zamanı, dəqiqəsi və dəfəsi. Özün bilərsən. Amma vacibdə belə bir şey nədir? Yox.
Məsələn, sübh namazını iki dəfə qıla bilərsən, bu günün sübh namazını, beş dəfə qıla bilərsən, niyə? Vacib bir dəfədir, ikinci dəfə müstəhəb deyilmi? Deyir, yox, bidətdir, niyə? Tün nə Peyğəmbər, nə də imamlar sübh namazını həmən gün iki dəfə qılmıyor. Bidətdir, haramdır, olmaz qardaş. Amma şükür namazı qılıram, onlar 100 dəfə qılır, 500 dəfə qılır. Sən nöqtəyə bıraxıb, neçə dəfə istəyirsən elə? Səhər eləyim ya axşam, kefin istəyən vaxtı. Amma sübh namazını kefin istəyən vaxtı eləyə bilmirsən. Sübh namazını təkrar etməyə səni nöqtəyə bıraxılmıyor. Vacib şəxsi nöqtəsinə bıraxılmıyor. Bu qədər yetər. Deməli, gəlirik, digər bir dəlil.